Noyabrın 16-sında dövlət sərhəddində Ermənistan təxribatları nəticəsində baş verən döyüş əməliyyatları zamanı Azərbaycan ordusunun aşağıda adları göstərilən hərbi qulluqçuları şəhid olub. Bu barədə Azərbaycan Müdafiə Nazirliyində məlumat verilib. Leytinat Niftəliyev Ümid Orucoğlu, Gizir Cabbarov Orxan Hətəmoğlu, müddətdən artıq hərbi xidmət etmiş hərbi qulluqçusu Kiçik Çavuş Əliyev Natiq Yusifoğlu, Əskər Ağayev Elçin Mərifətoğlu, Əskər Əlizadə Elmin Samiroğlu, Əskər Əliyev Elçin Ramiloğlu, Əskər Xəlilov Murad Qalibovoğlu, Müdafiə Nazirliyinin rəhbərliyi şəhid olan hərbi qulluqçularımızın yaxınlarına dərin hüzünlə başsağlığı verir və səbir diləyirik. Allah rəhmət eləsin. Döyüşlərdə 10 nəfər hərbi qulluqçumuz yaralanıb. Noyabrın 16-sı axşam saatlarından etibarən Azərbaycan-Ermənistan dövlət sərhəddində vəziyyət sabitləşib. Ermənistanın dövlət sərhəddində törətdiyi təxribat və hərbi avantura tam iflasa uğrayıb. Əməliyyat şəraiti bölmələrimiz tərəfindən nəzarət altındadır. Azərbaycan Respublikasının silahlı qüvvələri ölkəmizin suveren ərazilərində xidmətini davam etdirir. Ermənistanın təxribatı nəticəsində yaranmış gərginliyə və qarşı durmaya görə məsuliyyət tam şəkildə Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür. Kanalımıza abunə olmağı, videolarımızı bəyənib paylaşmağı unutmayın.